Salam dostlar, Filmaça xoş gəlmişsiniz. Game of Thrones serialının növbəti 5-ci seriyası haqqında danışacağım. Bildiyiniz kimi artıq serial yekunlaşır və bununla da biz Game of Thrones bəlkə də televiziya tarixinin ən məşhur və ən yaxşı seriallarından birinin sonuna çatırıq. Buna görə də mən sonuncu 5-ci seriya barəsində öz düşüncələrimi bölüşmək istəyirəm və burada öz nələri bəyəndim, nələri bəyənmədim, bunlar haqqında qısaca danışmağa çalışacağım. Başlayırıq. Birinci oldan başlayaq ki, serialın özü də Varisin ölümü ilə və Varisin məhv edilməsi ilə başladı. Bu biraz yaxşı olmadı. Ona görə yaxşı olmadı ki, Varis necə deyərlər, neçə sezondur inkişaf edən və özü daim qabağa aparan, ağlı ilə qabağa çıxan bir şəxs idi. Amma onun belə bir səhv edəcəyini gözləmək, bunu Tyrion'la bölüşmək və digər Jon'la da bölüşməyi, daha sonra isə onun ələ keçməsi və öldürülməsi kimi bəsit xətalara yol verdi ki, bu bəsit xətaların yol verməsinin əsas səbəbi də məncə Tyrion'ın onu qurban verməsi oldu. Daha doğrusu Tyrion'ın öz düşən reputasiyasını qaldırmaq üçün onu qurban verməsi oldu. Belə ki, bildiyimiz kimi Tyrion son 2 sezonda filan dəhşət pis qərarlar verirdi və buna görə də onun Dany'nin yanında istər-istəməz reputasiyası aşağı düşmüşdü və özünü qurtarmaq üçün serialda Tyrion'u qurtarmaq üçün senaristlər belə bir şeyə getdilər ki, Varys'i qurban verdilər və beləliklə də Tyrion'un öz ağıllı və hər şeyi dəqiq hesablayan müdrik bir obrazını yenidən canlandırmağa çalışdılar. Amma bunun nə qədər gerçək, nə qədər gerçək olmadığı isə öz sizin qabağınızdadır və bizim qabağımızdadır. Biz buna qərar verməliyik. Təbii ki, bu Tyrion'un ağıllı biri olduğuna göstərmir və ya dəlalət eləmir. Yəni, burada edilən hərəkətin məntiqli bir tamamlanması demək olar ki, olmadı. Bu da artıq serialda son bölümlərdə gördüyümüz bir-birinin içinə keçən hardan tutsa əlimizdə qalacaq hadisələrin biri oldu. Serialın digər maraqlı məqamlarından biri Jaime ilə Tyrion'un arasında olan söhbət oldu. Ümumilikdə Jaime ilə Tyrion'un səhnələri daim yaxşı yazılmış səhnələr idi və onlar arasında olan xüsusi bağı çox yaxşı bir şəkildə göstərirdi. Bu xüsusi bağda onların həm qardaş, həm də birinin digərinə kömək olmağı, dayaq durmağı kimi məsələlər idi. Bu səhnə yaxşı yazılmağına baxmayaraq, orada belə bir problem oldu ki, Jaime deyirdi ki, bu insanlar əslində mənim heç vaxt vecimə deyildi, onlar məsumdurlar və ya məsum deyildir, bu mənim marağımda deyil və s. Amma həqiqətdə biz ən azından bir sözün əvvəl də görmüşdük ki, Jaime öz sevdiyi qadını insanların taleyini həll etmək üçün, onları xilas etmək üçün buraxmışdı və çıxıb getmişdi. Çıxıb getdikdən sonra isə belə bir şəkildə geri qayıtması və sanki onun heç bir şey vecinə deyilmiş kimi bir dialoq yazılması. Təbii ki, senaristlərin də artıq bir növ bizdə şübhələr yaranmağa başlayır ki, bunlarda yaddaş problemi var, müəyyən şeyləri unuda bilmirlər, daha doğrusu müəyyən şeyləri çox tez unudurlar və bir çox başqa problemlər də var ki, istər-istəməz onların halını məcbur şəkildə düşünürük. Yəni, bu qədər də hər şeyi tez unutmaq və bu qədər də mənasız şəkildə bağlamağa çalışmaq olmaz. Bunun bağlamağa çalışmağının əsas səbəbi isə bu tərzdə bir şəkildə bağlamağa çalışmaqların əsas səbəbi isə Jaime'nin yenidən Cersei'nin yanına gətirib onunla birlikdə qovuşmasını, sanki onun sevgisinin buna gətirib çıxartdığını göstərməkdir. Amma bildiyimiz kimi, əgər bu adam öz sevgisinə görə belə bir şey edirsə, onu da bundan əvvəl də etmişdi, niyə onu tək qoyub çıxıb getmişdi və niyə belə bir şey eləmişdi? Təbii ki, deyə bilərsiniz ki, orada Cersei'nin verdiyi söz var ki, Cersei o sözü yerinə yetirmədi və buna görə də Jaime özü tək başına getdi. Amma özü tək başına hər şeyi qoyub çıxıb gedən adamın motivi nə dərəcədə güclüdür, bunu da çox zəif bir şəkildə bağlaya bildilər. Yəni, əsas vermək istədikləri mesaj o idi ki, bu adam ağlı öz hisslərinə qalib gələ bilmədi və o öz hissləri uğrunda mübarizə apardı və öz hissləri üçün getdi. Digər tərəfdən burada artıq biz nələri görürdük? Onları görürdük ki, müharibə artıq başlayıb, istər Golden Company, istər Iron Fleet-ləri gördük və bunlar bir andaca məhv oldu. Bu
Golden Company'nin biz Indiana'dan gələndən bəri hansı bir funksiyanı yerinə getirdiyini başa düşə bilmədik. Çünki onlar demək olar ki, heç bir aktiv rol oynamadılar. Yalnızca görüntü olaraq ortada qaldılar və yalnızca adam çoxmuş kimi görsəndi. Amma heç bir bu məşhur Golden Company'nin heç bir məşhur heç bir hərəkətini görmədik və bu heç bir hərəkət də bizdə onlara qarşı müəyyən şübhələr oyatdı ki, yəni bu adamları bu qədər tərifləyirlər, bu adamlar bu qədər nə bilim pulla döyüşüblər filan, amma bir bacardıqları bir şeyləri görmədik. Çox maraqlıdır, yəni niyə belə olur, mən başa düşə bilmirəm. Ümumilikdə digər tərəfdən Iron Fleet-i də dəmir donanmanı da məhv elədilər və Dane-in hamısını qırdı. Burada əsas məsələ, seriyanın əsas məsələsi Dane-inin bildiyiniz kimi Matt Quinn olmasıdır. Yəni, burada bölüm başlamamışdan əvvəl gördüyümüz o Targaryenlar hərdə olduğunda püşk atılır, bir tərəfi nə bilim dəlili, bir tərəfi dahili filan. Yəni, belə bir məsələ var. Bunu hətta şeydə də təkrar elədilər, seriyanın içində də təkrar elədilər. Yəni, başa düşürük ki, sizin belə bir ideyanız var və siz belə bir şey eləmək istəyirsiniz. Amma bu personaj və xarakter inkişafında çox ciddi qüsurlara gətirib çıxardır. Onsuz da əvvəldən etibarən yavaş-yavaş, əvvəldən dediyim, yəni təxminən 7-ci sezondan etibarən yavaş-yavaş Dane-i hazırlayırdılar ki, o Matt Quinn olsun. İnsanlarda buna görə də müxtəlif növ qıcıqlar yaratmağa çalışırdılar və onu gözdən salmağa çalışırdılar. Hətta mən 6-cı, 4-cü seriya barəsində danışanda da onun hakimiyyət zəhərlənməsi yaşadığını görürdük. Amma bu tərz bir tamamilə günahsız insanları öldürməsi heç bir halda qəbul edilən deyil. Ona görə qəbul edilən deyil ki, ən azından Dane özü dəfələrlə demişdi ki, mən küllərin kraliçası olmaq istəmirəm, mən insanların kraliçası olmaq istəyirəm, mən tiran olmaq istəmirəm. Və orada bütün zənglər çalandan sonra onun belə qəzəblənib bütün bu atsız, sansız, heç bir gücü olmayan faqın insanları, sıravi vətəndaşları öldürməsi istər-istəməz insanlarda ikrah doğurdu və artıq demək olar ki, Dane-i sevənlər belə ona qarşı müəyyən dərəcədə skeptik yanaşmağa başladılar. Bundan əlavə Dane-i sevənlər həm də onu deyirlər ki, burada Dane-in haqqını yedilər və Dane-i məhv etdilər. Yəni Dane-i personajını yaratdıqları bütün o ümumi personajı məhv etdilər. Ümumilikdə bu bölümdə biz Dane-i və John-un bir-birinin əksi olan iki qütbü təmsil etdiyini görürdük. Dane-i şıltaq, dəli bir qadın obrazı olduğu halda John yaxşı, ağıllı bir obraz kimi bizim qarşımıza çıxdı və biz onun Dane-i alternativ olaraq göstərildiyini gördük. Yəni, serialın özündə belə müəyyən dərəcədə Dane-i pisləyib John-u yaxşılaşdırmaq məsələsi var və son səhnələrdən biri isə Arya'nın bir 10 dəqiqə, 15 dəqiqə içində durmadan gəzməyi və onun müxtəlif hadisələrin başına gəlməyidir. Bundan əvvəl də o Clegane-lə olan mübahisə söhbəti var idi ki, Clegane dedi ona ki, indi hər şey təhlükəlidir, geri qayıda bilərsən filan. Adam ilk sezondan, nə bilim, 4-cü, 5-ci sezondan mən Cersei-ni öldürəcəyəm, Cersei-ni öldürəcəyəm deyir. Sonra gəlib öldürmək şansı olanda, gəlib qapının ağzına çatanda deyir ki, qayıdıb da qayıdırdılar. Yəni belə şeylər, belə absurd səhnələr də görürük artıq Game of Thrones-da, təəssüf ki, adamın bütün motivasiyası bunun üzərindədir. Amma heç nə etmədi. Həmin o daşların, nə bilim, söküntülərin arasında gəzməyi, insanları xilas etməyə çalışması barəsində deyim ki, bunu bu qədər uzun və uzaq çox göstərmələrinin səbəbi həm Dane-in dəliliyinin nə hala çatdığı və bütün bu müharibələrin, savaşların, insanların həyatına necə təsir etdiyini, həm də böyük ehtimalla gələcək seriyada Dane-i öldürməyə cəhd edəcək Arya'nın motivini bizə aydınlaşdırmaq oldu. Çünki Arya demək olar ki, atına mindi və çıxdı getdi. Bəlkə də heç Dane-i öldürməyə də getmir. Yəni, çıxıb ümumiyyətlə küsüb gedir. Belə olsa daha məntiqsiz və daha pis bir həll olar. Ən azından Dane-i indi öldürməyə çalışsa, başa düşərik ki, bunu niyə eləyir. Bu motivi yaratmağa çalışdılar. Digər tərəfdə isə biz Clegane Ball gördük. Yəni, Hound-la, dağla tazının bir-birinə qarşı döyüşünü gördük ki, burada da əslində biz gördük ki, dağ əslində bir zombiymiş, onu öldürmək mümkünsüz deyil. Buna görə də filmin
o ən maraqlı səhnələrindən biri. Tazı öz qorxduğu alova doğru qardaşı ilə birlikdə uçdu və onu da məhv etdi, onu öldürdü. Yəni burada Tazının hekayəsi yaxşı bir şəkildə tamamlandı. Adamın üstündə Allah var. Uşaqlıqdan bəri daim alovdan qorxan biri axır ki öz taleyində alovun içindən bitirdi və tamamladı. Digər tərəfdə isə Qayburn demək olar ki, bot yoluna getdi. Bunda insanlar düşündülər ki, öz yaratdığı zombinin nəticələrdir. Amma bu dərzində də öldürməyi sanki belə, bunu da öldürək, keçsin evi, bezdirdilər, bəs deyə, nə qədər olar? Çox deyə, personaj çoxdur, bir ikisini öldürmək lazımdır, o düşüncə ilə hərəkət edirdilər. Jamie ilə Cersei'nin birlikdə o ölüm səhnəsi ümumiyyətlə çox belə Romeo Juliet vari bir məsələ idi, amma xoşuma gəldi, çünki bu səhnənin keyfiyyəti də yaxşıdır, yəni o həlli də yaxşıdır, onlar birlikdə artıq ölümə gedirdi. Bu arada Cersei haqqında deyilən o qardaşı öldürəcək məsələsi, yəni sənin qardaşını öldürəcək filan məsələsi, o şey düzgün gerçəkləşmədi. İndi isə insanlar deyirlər ki, Arya'nın didikləri, o green eyes, yaşıl göz, öldürəcəyi yaşıl göz bəlkə də deyindi, amma gördüyünüz kimi bu Cersei haqqında deyilən o kəhanətlər gerçəkləşməsə, biz niyə Dany haqqında gerçəkləşməyini gözləyək? Bəlkə də olacaq, amma yəni serial artıq bu kimi detallara önəm vermir və bunları artıq vecinə də almır. Ümumilikdə götürsək, bölümün atmosferi, bölümün öz daxilində olan həyəcanı, öz daxilində olan kinematografik həlləri filan çox yaxşı idi. Məsələn, o Arya'nın alovların içində o ağ atı görməsi, ona doğru getməsi filan, oradan qaçıb getməyi filan. Bütün bunlar çox yaxşı şəkildə göstərilmişdi və çox yaxşı şəkildə kadrlar da var idi və o zənglərin çalınması məsələsi də var idi ki, onu da çox yaxşı şəkildə vermişdilər. Amma buna baxmayaraq, ssenarinin artıq dəhşətli dərəcədə pis olması nəticəsində bütün bu serialın balları aşağı düşməyə başlayır, bütün bu gözləntilər boşa çıxır və böyük ehtimalla 6-cı seriyadan və yəni sonuncu seriyadan sonra da bu düşüş davam edəcək və çökəcək, tamamilə aşağıya doğru gedəcəklər. Yəni, gördüyünüz kimi, lap yuxarılarda başlayan serial tələsiyə gəlmək nəticəsində, nə bilim, ssenarinin sızdırılması və s. kimi detallar nəticəsində artıq öz taleyini bu cür başa vurmaq məcburiyyətində qaldı. Bütün bunlara baxmayaraq, yəni 8-ci sezonu kənarda tutsaq belə, Game of Thrones bir, necə deyim, bir çıxış nöqtəsi oldu və Game of Thrones bir tarixdir. Bundan sonra bu film haqqında ən azından 3 dənə, bu serial haqqında ən azından 3 dənə spin-off, yəni törəmə filmlər ortaya çıxacaq. Bunun özü belə serialın ümumi serial və kino tarixində necə vacib bir yerdə olduğunu göstərir. Hər halda bizim son bir seriyamız qalıb. Bu bir seriyanı da izləyək, görək. Ondan sonra yəqin ki, həyatda başqa motivasiyalar, başqa sevinclər tapıb yaşamağa davam etməliyik. Pisi ilə yaxşısı ilə artıq hər şey bitir. Ona görə də özünüzə yaxşı baxın. Gələn həftə bitdiyi zaman görüşərik. Sağ olun.